Ordumuzun həyata keçirdiyi uğurlu hərbi əməliyyatlar zamanı şəhid olmuş yaxud da sağlamlığının bir hissəsini itirmiş qəhrəman övladlarımızın ailələrinin maddi təminatı qanunvericiliyə uyğun şəkildə hər tərəfli təmin olunacaq. Bu fikirləri bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən könüllü qanvermə aksiyasında Nazir Səlim Müslümov deyib. Bugün Azərbaycan Respublikasının qanunvericiliyində bunun üçün kifayət qədər çoxlu müddəalar var. Eyni zamanda Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan tərəfindən vaxtında çox böyük təqaüdlər təyin olunub. Bugün Azərbaycan Respublikası Prezidentinin təqaüdünü 12.636 Qarabağ müharibəsi əlili və 12.187 Qarabağ müharibəsi şəhid ailələri alırlar. Bunlardan sizin məlumatınız var. Eyni zamanda son uğurlu Azərbaycan Ordusu Şəhid Əməliyyatlar zamanı təbii ki, bu təbii qəbul eləmək lazımdır. Hər birimiz də buna bugün hazır olmalıyıq. Bu proseslərdə torpaq uğrunda şəhid gedən və ya torpaq uğrunda qanını tökən ya canının bir hissəsini verən, sağlamlığını verən insanlar var və onların maddi təminatı mövcud qanunvericiliyə nəzərdə tutulmuş tələblərə uyğun tam şəkildə təmin olunacaq. Və həm onlara prezident təqaüdlərinin verilməsi, həm müvafiq pensiyaların, müavinətlərin verilməsi, eləcə də mənzil növbəsinə götürülərək mənzillərlə təmin olunması, maşınlar və ya digər vasitələrlə təmin olunması prosesləri də həyata keçiriləcək. Bunlarda heç bir problem ola bilməz, mövcud qanunvericilikdə bunların hamısı nəzərdə tutulub. Və mən düşünürəm ki, biz sadəcə olaraq gözləməliyik ki, rayon icra hakimiyyətləri, deməli, şəhid adının əbədləşdirilməsi barədə mövcud qanunvericiliyə uyğun olaraq həmin ailələrə şəhid statusu verib siyahları bizə təqdim eləsinlər. Və yaxud bu gün müalicə keçən hospitallarda, müalicə keçən bizim qəhrəman oğlanlarımız ki var. Allahdan arzumuz budur ki, onlar tam sağalsınlar, ayağa qalsınlar və cənab prezidentin tapşırığı belə oldu, eşitdiniz ki, həkimlər hər şey etsinlər ki, onlar ayağa qalsınlar, tam sağalsınlar. Əgər Allah etməsin, Allah etməsin, hər hansı bir qüsur qalarsa, bu zaman onlara əlilik qrupunun verilməsi və buna uyğun da bütün müvafiq tədbirlərin maddi təminat tədbirinin həyata keçirilməsi nəzərdə tutulur. Aksiya barədə də danışan nazir belə nəcib tədbirlərin ölkədə qan ehtiyatının daha da artırılmasına yönəldiyini deyib. Gördüyünüz kimi yəqin ki, siz müşahidə elədiniz. Çox böyük axın var. 400-dən yuxarı adam artıq qan vermək istədiyini bildirib, növbəyə yazılıb. Və indiki şəraitdə təbii ki, Azərbaycanın silahlı qüvvələrinin bugün Mərkəzi Qan Bankının bildirinə görə, verdiyi məlumata görə heç bir ehtiyacı yoxdur. Bütün qan bankında kifayət qədər tələb olunandan da artıq qan ehtiyatı var. Amma buna baxmayaraq, ölkədə bu prosesin bu şəkildə həyata keçirilməsi əlbəttə insanlar arasında nə qədər böyük ruh yüksəklik olduğunu göstərir. Yəni bunu biz belə bir kampaniya kimi eləmədik. Bizim əməkdaşlarımız özləri bizə müraciət elədilər. Nə etmək mümkün olduğunu, nə kömək göstərmək mümkün olduğunu soruşdular. Və sonda belə qərara gəlindi ki, əgər bunlar istəyirlərsə qan vermə kampaniyaya qoşulmaq, biz bunu müraciət edək qan bankına və onlar buna qoşulsunlar. Və belə bu baş tutdu. Və elə düşünürəm ki, çox müsbət bir haldır. Bildirilib ki, aksiya eyni zamanda yaz mövsümü ilə əlaqədar qan xəstəliklərinin özünü göstərməsi ilə bağlı belə xəstəliklərdən, həmçinin hemofiliya və talasemiyadan əziyyət çəkən şəxslərin təhlükəsiz və keyfiyyətli qanla təminatı üçün respublikada artıq ənənəvi hal alan nəcib tədbirlərin davamıdır. Qeyd edək ki, aksiya zamanı ümumilikdə 400-ə yaxın əməkdaşdan qan götürülüb. Götürülən qan nümunələri laboratoriyada müayinə edildikdən sonra aidiyyatı üzrə istifadə olunacaq. Şalə Bayramlı, Tofiq Abdullah, Cəlil Rəcəbli, Səs TV.